Axşamınız xeyir olsun. Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlimin Ələkbərlidir. Latif Qəndilov Azərbaycanın Belarusdakı səfiri və eyni zamanda ölkəmizin Müstəqil Dövlətlər Birliyindən nizamnamə və digər orqanların yanında daimi səlahiyyətli nümayəndəsi vəzifələrindən geri çağırılıb. Prezident İlham Əliyevin imzaladığı daha bir sərəncamla Ülvi Vaqif Baxşəliyeva eyni səlahiyyət verilib. Bundan başqa Rəşad Məmmədov Azərbaycanın Qazaxıstandakı səfiri vəzifəsindən geri çağırılaraq bu postda Ağalar Atamoğlanov təyin edilib. Növbəti sərəncamlardan Azərbaycanın Pakistan və Tacikistandakı səfirləri geri çağırılıb. Əli Əlizadənin yerinə Xəzər Fərhadov, Həsən Məmmədzadənin əvəzinə isə Əlimir Zamin Əskərov təyin edilib. Prezident İlham Əliyev gücü 36 megavat olan Ordubad su elektrik stansiyasının tikintisinin davam etdirilməsi üçün Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinə 5 milyon manat ayrılması barədə də sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Məftun Abbasov Şuşa şəhəri Dövlət Qorxu İdarəsinin idarə heyətinin sədri təyin edilib. Onu da bildirək ki, Məftun Abbasov Bakı Beynəlxalq Dəniz Ticarəti Limanı Qapalı Səhmdar Cəmiyyətinin baş direktorunun müavini işləyib. Ermənistan Silahlı Qüvvələri Azərbaycan ordusunun mövqələrini yenə atəşə tutub. Müdafiə Nazirliyinin məlumatına görə bugün saat 10 və 13 radələrində Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələri müxtəlif çaplı silahlardan atəşə tutulub. Qarşı tərəfinin susdurulması məqsədi ilə Ermənistan Silahlı Qüvvələrinin Vedi rayonunun Arazdəyən kəndi yaxınlığında yerləşən mövqələrinə cavab atəşi açılıb. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Nazirlik bir daha qeyd edir ki, iki ölkənin dövlət sərhədi boyunca gərginliyin yaradılmasına görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. Ağdamda müasir avadanlıqla təchiz olunmuş modul tipli növbəti hərbi hissə istifadəyə verilib. Müdafiə Nazirliyinin məlumatına görə kompleksdəki xidməti otaqlar, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq, ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Azərbaycana səfər edəcək. Bu barədə Mişelin mətbuat katibi Barent Leitz Twitterdə bildirib. Onun sözlərinə görə Avropa İttifaqı Ermənistan və Azərbaycanla münasibətlərini gücləndirmək niyyətindədir. Bunun üçün Avropa İttifaqı Şurasının prezidenti iyulun 16-sı və 18-də Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan və Ermənistan prezidenti Armen Sarkisyan, o cümlədən Azərbaycan prezidenti İlham Əliyevlə İki tərəfli görüşlər keçirəcək. Qarabağın azadlığı mübarizəsində Azərbaycanlı qardaşlarımıza verdiyimiz dəstək və 44 günlük zəfər dünyanın diqqətini çəkib. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Erdoğan bildirib ki, Türkiyənin heç kimin torpağında gözü yoxdur. Qarabağın azadlığı mücadiləsində Azərbaycanlı kardeşlerimizə verdiyimiz hasbi destek ve sadece 44 günde kazanılan zafer bir kez daha tüm gözleri üzerimize çevirmiştir. İnşallah şimdi başka coğrafyalarda bizimle birlikte yol yürümek isteyen kardeşlerimizin yanlarında yer almanın hazırlıkları içindeyiz. Buradan bir kez daha açıkça ifade ediyorum. Bizim hiç kimsenin toprağında, egemenliğinde, birlik ve beraberliğinde gözümüz yok. Türk'ün olduğu yerde masum kanı akmaz. Türk'ün olduğu yerde mazlum gözyaşı dökmez. Bəli, elə Türkiyənin də maraqlarını toqquşduğu Əfqanistanda vəziyyət gərgin olaraq qalır. Taliban hökumət qüvvələri arasında şiddətli döyüşlər davam edir. Hər iki tərəfdən itkilər var. Döyüşləri işıqlandıran Reuters agentliyinin müxbiri həyatını itirib. Ölkədəki böhranı tənzimləmək üçün yeni məşvərət meydanı yaradılıb.
Əfqanistanın Bədəxşan vilayətinə endirilən hava hücumlarında 20 Taliban qiyamçısı öldürülüb. Məlumatı ölkənin Müdafiə Nazirliyi yayıb. 20 nəfərin yaralandığı, çox sayda silah, sursat və nəqliyyat vasitələrinin məhv edildiyi bildirilib. Əfqanistanın Kabildəki yüksək səviyyəli rəsmisi Nader Naderi isə təhlükəsizlik qüvvələrinin Taliban döyüşçülərini geri çəkərək 190 bölgəyə nəzarəti bərpa etmək üçün çalışdıqlarını deyib. Ölkənin cənubunda Qəndahar əyalətinin Spinboldak yaşayış məntəqəsində Taliban qruplaşması ilə atışma zamanı Reuters agentliyinin fotomüxbiri Daniş Siddiqiyi öldürülüb. Məlumatı Qəndahar əyaləti qubernatorunun nümayəndəsi verib. Ölkədəki böhranı tənzimləmək üçün Birləşmiş Ştatlar, Pakistan, Əfqanistan və Özbəkistan nümayəndələrindən ibarət yeni dörd tərəfli məşvərət meydanı yaradılıb. Özbəkistan Xarici İşlər Nazirliyinin yaydığı məlumatda bildirilir ki, tərəflər yaxın aylarda qarşılıqlı konsensus əsasında əməkdaşlığın şərtlərini müəyyən etmək üçün görüş keçirəcəklər. Birləşmiş Ştatların Əfqanistan üzrə nümayəndəsi Zalmay Xəlilzad, Mərkəzi və Cənubi Asiya Regional Əlaqələr üzrə Çağırışlar və İmkanlar Beynəlxalq Konfransının plenar iclasında bir sıra məqamlara toxunub. Talibanın belə sürətlə yeni ərazilər ələ keçirməsini gözlənilməz adlandıran diplomat qeyd edib ki, istənilən halda qruplaşma tam qələbəyə nail ola bilməyəcək. Çünki Əfqanistan hökuməti ilə siyasi razılıq əldə etmədiyi təqdirdə Talibanın başçılıq etdiyi dövlətin tanınmasından söhbət belə gedə bilməz. Birləşmiş Ştatlar zorakılıqla qurulan hökuməti tanımayacaq. Talibanla normal, qanuni iştirakçı kimi davranılmayacaq. Zor yolu ilə hökumət qurulması cəhdinin nəticəsi, qruplaşmanın təcrid olunması və Əfqanistan üçün uzunmüddətli müharibə ilə nəticələnəcək. Ölkənin qarşısında iki seçim durur. Birincisi, xalqın və beynəlxalq ictimaiyyətin qəbul etdiyi kriteriyaları qarşılayan razılaşdırılmış həll yolu. Ümid edirik ki, seçim bu olacaq. İkincisi isə davamlı müharibə və münaqişədir. İclasda çıxış edən Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov vəziyyətin sürətlə pisləşməsinə təəssüfləndiyini bildirib. Lavrov qeyri-sabitliyin qonşu ölkələrə yayılmaq riskindən narahat olduğunu dilə gətirib. Əfqan böhranı görünməmiş səviyyəyə çatan narkotik ticarəti ilə yanaşı terror təhdidlərini də qabardır. Aydındır ki, belə vəziyyətdə qeyri-sabitliyin qonşu ölkələrə yayılması riski realdır. İnanırıq ki, Mərkəzi və Cənubi Asiyanı birləşdirən nəqliyyat, logistika və enerji layihələrini təşviq etmək planlarında təhlükəsizliklə bağlı vəziyyət nəzərə alınmalıdır. Rusiyalı nazirin fikrincə, Əfqanistanda davamlı sülhün əldə olunması həm regionda, həm də beynəlxalq aləmdə kollektiv səylərin yönəldiyi prioritet məsələ olaraq qalmalıdır. Rusiyanın Tomsk vilayətində radardan itən An-28 tipli təyyarə tapılıb və ilkin məlumata görə göyərtədəki sərnişinlər sağdır. Məlumatı Rusiya Fövqəladə Hallar Nazirliyi yayıb. Qeyd edək ki, təyyarənin göyərtəsində 4-ü uşaq, 3-ü heyət üzvü olmaqla 17 nəfər olub. İran, Viyanada aparılan nüvə danışıqlarının dayandırılmasını istəyib. Ölkənin müzakirələrdəki nümayəndəsi bu tələbi Avropa İttifaqı rəsmilərinə çatdırıb. Danışıqların yenidən başlaması üçün rəsmi Tehran yeni prezident İbrahim Rəisinin hakimiyyətə gəlməsini və administrasiyanın işinə başlamasını gözləyir. Hərbi ekspertlər yeni prezidentin vəzifəyə gəldikdən sonra yeni nazirlərin təyinatı baxımından danışıqların dayandırılmasının gözlənilən olduğunu bildiriblər. Qeyd edək ki, apreldə başlayan danışıqlarda İran, Almaniya və BMT Təhlükəsizlik Şurasının 4 daimi üzvü, Birləşmiş Krallıq, Fransa, Rusiya və Çin iştirak edir. Birləşmiş Ştatlar isə Avropalı rəsmilərin vasitəçiliyi ilə İranla dolayı danışıqlar aparır. Bu arada İranda su qıtlığı ötən gün axşam saatlarında sakinləri küçəyə çıxmağa vadar edib. Qəzəbli kütlə şinləri yandıraraq yolları bağlayıb. Xuzistan əyalətində keçirilən çoxsaylı aksiyaları yatırmaq üçün polis silahlardan atəş açıb. Toqquşma zamanı nümayişçilərin xəsarət alıb almadığı və həbslər barədə hələlik məlumat yoxdur. Qeyd edək ki, İranda son 50 ilin ən quraq mövsümü yaşanır. Bye.
Valideynlərin narkotik aludəçisi olan 2 yaşlı qızın vəziyyətini Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi nəzarətə götürüb. Ötən gün sığınacağa yerləşdirilən az yaşlının vəziyyətinin qiymətləndirilməsi ilə bağlı qurumun əməkdaşları ərazidə olublar. Valideynləri isə müayinə üçün narkoloji dispanserə göndərilib. Baş prokurorluqdan isə bildirilib ki, araşdırma aparılaraq qiç və narkomaniya xəstəliklərindən əziyyət çəkən Arzu Mehdiyeva ilə Vali Balacayevin qızlarının həyatı üçün təhlükənin olması müəyyənləşib. Yoxlama zamanı azyaşlının küçələrdə dilənməyə sövq edilməsi, həmçinin baxımsız antisanitar və sosial təhlükədə saxlanılması ortaya çıxıb. Məhz bu faktlara görə valideynlərinin valideynlik hüquqlarının məhdudlaşdırılması barədə müvafiq rayon məhkəmələrə qarşısında mülki iddialar qaldırılıb. Paytaxtın Nəsimi rayonunda çay evlərindən birindən oğurluq edilməsinin qarşısı alınıb. Obyektdən Baş Mühafizə İdarəsinin kompüterləşdirilmiş mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnalı daxil olub. Əraziyə gələn polislər bir nəfərin çay evinin elektrik naqillərini kəsərək oğurlayıb qaçmasının şahidi olublar. Polislərin çevirdiyi sayəsində hadisəni törətməkdə şübhəli bilinən Yevlax şəhər sakini Namiq Məlikov saxlanılaraq ərazi üzrə şöbəyə təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Balakəndə saxlanılan şəxslər narkotik satırlarmış. Əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı ilk olaraq psixotrop maddələrin satışında şübhəli bilinən rayonun Qullar kənd sakini Vasif Məmmədov saxlanılıb. Şəxsi axtarış zamanı ondan satmaq məqsədi ilə əldə etdiyi külli miqdarda patı kimi tanınan psixotrop maddə metamfetamin aşkarlanıb. Digər bir əməliyyat zamanı isə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəhər sakini İsrafil Əliyev saxlanılıb. Şəxsi axtarış zamanı ondan da heroin götürülüb. TikTokda isə narkotik vasitələri təbliğ edən şəxslər saxlanılıb. Çoxsaylı müraciətlər əsasında keçirilən əməliyyat zamanı 11 nəfər. Fərid Bağırov, Orxan Hüseynov, Kərim Zeynalov, Tərlan Dəmirov, Riyad Misirli, Əli Əliyev, İlkin Cəfərov, Eçin Rüstəmov, Kamil Əliyev, Qurban Əli Əlizadə və Yusif Zahirov qısa zamanda müəyyən ediliblər. Onlarla profilaktik söhbətlər aparılıb və paylaşdıqları videoların zərərləri sosial şəbəkələrdə yeniyetmə və gənclərə göstərdiyi mənfi təsirlər barədə məlumat verilib və bu şəxslərin çəkdikləri videolar silinib. Saxlanılan şəxslərin törətdikləri əmələ hüquqi qiymət verilməsi üçün barələrində toplanan materiallar məhkəmələrə göndərilib. Bəli, çox təəssüf ki, bugün TikTok videolarında daha çox şagirdləri görürük. Amma məktəblər arasında yaxşı oxuyub qızıl medal alanlar var. Bakı məktəblərində 11-ci sinif məzunlarından 21-i qızıl, 8-i gümüş nişana layiq görülüb. Bu barədə paytaxtın təhsil idarəsi məlumat yayıb və hazırda ekranda da cədvəli görürsünüz. Bəzi ümumi təhsil müəssisələrinin hətta bir neçə şagirdə qızıl və gümüş medala təltif olunub. Qeyd edək ki, namizədlər qızıl və gümüş nişana Nazirlər Kabinetinin müvafiq qərarı ilə təsdiqlənən ümumi təhsil xüsusi nailiyyətlərlə başa vuran məzunların qızıl və ya gümüş nişanla təltif olunması qaydasına əsasən müəyyənləşdirilir. Avtomobilini texniki baxışdan keçirmək istəyənlərin diqqətinə Qurban Bayramı ilə bağlı iyulun 18-dən 22-sinə dək qeyri iş günləri olmasına baxmayaraq paytaxtın Sabunçu rayonu ərazisində yerləşən texniki müayinə mərkəzi, Qaradağ rayonunda yerləşən müayinə mərkəzi, habelə Respublikanın digər rayonlarındakı regional qeydiyyat, imtihan və texniki baxış şöbələri həmin qeyri iş günlərində də saat 8-dən 18-ə kimi fasiləsiz olaraq fəaliyyət göstərəcək. Yol polisi sürücülərinin fürsətdən istifadə edib, nəqliyyat vasitələrini texniki baxışa təqdim etmələrini tövsiyə edir. Bəli, Qurban Bayramına artıq sayılı günlər qalıb, elə bu ərəfədə paytaxtın bəzi ərazilərində gigiyenik standartlara cavab verməyən ət kəsimi məntəqələrində reyd keçirilib. Bu kəsim sahəsi buradır. Bu kəsim sahəsi
Əlbəttə qanunsuz kəsim sahəsidir. Şəxs özü üçün belə bir sahə antisanitar şərait qurub. Çöl hissədə qapıdan heyvan daxil olunub. Burada kəsilməklə, hətta bildiyimiz qədərlə, deyəsən orada heyvan saxlanıcı da həyata keçirilir. Ətin salat hissələrinin bu cür ətraf mühitə tökməklə çirkləndirilməsi ətraf mühitin hətta həyata keçirilir. Onu da qeyd edək ki, bayram günlərində paytaxtın bir sıra ünvanlarında bütün standartlara cavab verən kəsim və satış məntəqələri fəaliyyət göstərəcək, səyyar kəsim çadırları quraşdırılacaq. Kim qarşıdan da Qurban Bayramı gəlir və eyni zamanda 88 məntəqə Respublika üzrə nəzərdə tutulmuşdur və eyni zamanda Bakı şəhəri üzrə də kəsim məntəqələri bildiyiniz kimi artıq siyasi qıda təhlükəsinin agentliyinin elektron səhifəsində də artıq açıqlanmışdır. İstehlakçılarımızı həmin kəsim məntəqələrində kəsilən qurbanlıq ətlərin alışına biz dəvət edirik. Gün ərzində həkimlərimizin orada nəzarətləri var. Qurbanlıq bayramı dövründə də eyni qaydada nəzarət olunacaqdır. Heyvanların ətləri yoxlanılacaq, baxış keçiriləcək, ekspertiza aparılacaq. Yararlı ət olduğu təqdirdə əlbəttə ki, onun belə sifarişinə təqdim olunacaqdır. Qeyd edək ki, mövcud pandemiya şəraiti ilə əlaqədar qurbanlıq qoyunların onlayn satışı da həyata keçiriləcək. Bu gündən etibarən qurbanlıqlarını sifariş etməyə istəyən vətəndaşlar qurbanlıq.kənddən.az saytına daxil olaraq şəxsi məlumatlarını qeyd edə və qurbanlıqlarını sifariş edə bilərlər. Qurbanlıqların sifarişi 19 iyul tarixinə qədər, gecə saat 12-yə qədər davam edəcək. Vətəndaşlar qeydiyyatdan keçərkən 20 AZM məbləğində ilkin ödəniş etməlidirlər. Bu ödəniş kart vasitəsilə portal üzərindən həyata keçiriləcək. Qalan məbləği isə satış məntəqəsinə yaxınlaşdığı zaman vətəndaş nağd şəkildə ödəyəcək. Vətəndaşlar onlayn qaydada sifariş etdikləri qurbanlıqları Bakı, Abşeron və Sumqayıt ərazisində qeyd edilən satış məntəqələrindən götürə biləcəklər. Azərbaycan qoşulmama hərəkatını əlavə bir ildə sədrlik edəcək. Bu qərar Ugandanın sədrliyi bir il gec təhvil ala biləcəyindən sonra verilib. Qoşulmama hərəkatını ölkəmizin sədrlik etməsi üzv dövlətlərin Azərbaycana olan eytimadının göstəricisidir. Çünki Azərbaycanın hərəkata sədrliyi dövründə digər beynəlxalq təsisatlarla körpünün yaradılmasına müvəffəq olub. Siyasi şərhçilər qoşulmama hərəkatının Azərbaycana dəstəyindən danışıblar. BMT-dən sonra dünya dövlətlərinin təmsil olunduğu ən böyük siyasi təsisat olan qoşulmama hərəkatı Azərbaycanın ərazi bütövlüyünü daim dəstəkləyib və ədalətli mövqedən çıxış edib. Üzv dövlətlər Ermənistanın Tovuz istiqamətində dövlət sərhədində törətdiyi hərbi təxribatı kəskin şəkildə pislədi. Vətən müharibəsi dövründə də üzv ölkələr müxtəlif beynəlxalq platformalar vasitəsilə Azərbaycana dəstək göstərdi və ölkəmizlə həmrəy olduqlarını bildirdilər. 44 günlük müharibə ərəfəsində 120 dövlət bizi dəstəklədi. Eyni zamanda qoşulmama hərəkatında Azərbaycanın məhz 2019-2022-ci illərdə ona sədrlik etməsi, eyni zamanda cənab prezidentin çıxışları, hətta deyərdim ki, bu hərəkatı daha da inkişaf elətdirdi, daha da bu, necə deyərlər, bunun PR-ına səbəb oldu. Yəni, bu çox ciddi bir təşkilatdır. Bütün qitələri əhatə edir, həm Afrika, həm Asiya, hətta Avropadan bir dövlət ora daxildir. Qoşulmama hərəkatına üzv dövlətlər BMT Təhlükəsizlik Şurasında Azərbaycanın haqlı və ədalətli mövqeyini dəstəkləmişdilər. Azərbaycan həm də beynəlxalq miqyasda qoşulmama hərəkatının imicinin yüksəldilməsində fəal iştirak etmişdir. BMT-dən sonra dünyada ikinci böyük təsisat olan bu təşkilata üzvlük həm də Azərbaycanın heç bir hərbi siyasi bloklara qoşulmamasını özündə əks etdirir. Azərbaycan da öz növbəsində qoşulmama hərəkatına üzv dövlətlərə dəstəyini əsirgəmədi. Koronavirusla bağlı 30-dan çox ölkəyə humanitar və maliyyə yardımı göstərildi. Dünya Səhiyyə Təşkilatına ayrılan 10 milyon dolların 5 milyonu pandemiyadan ən çox zərər çəkən qoşulmama hərəkatı üzvləri üçün ayrıldı. COVID-19 pandemiyasının hələ ilkin yayıldığı bir dövrlərdə Azərbaycan bu təşkilatda COVID-19-a qarşı birliyin və həmrəyliyin təşviq olunması istiqamətində Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin təşəbbüsü ilə xüsusi sessiyanın keçirilməsinə nail olmuşdur. Eyni zamanda ötən ilin sonlarında, dekabr ayında BMT Baş Assambleyasının xüsusi sessiyasının çağırılması həyata keçirildi və çox uğurla başa çatdı.
Pandemiya ilə bağlı cənab prezidentin çıxışı, dünyaya verdiyi tövsiyə, hətta maddi dəstək, maddi kömək bu dövlətlərin hər biri bildi ki, Azərbaycan beynəlxalq səviyyədə baş verən hadisələrə, istər təhlükəsilə təhdid olsun, istər ərazi bütövlüyü ilə bağlı, istər pandemiya ilə bağlı, həmişə Azərbaycan ön cərgədədir və bu da həmin o qoşulmama hərəkatının nümayəndələri tərəfindən dəfələrlə qeyd edilmişdir. Hazırda 120 dövlət qoşulmama hərəkatının üzvüdür. 2019-cu ilin oktyabrın 25-də quruma sədirlik 3 illik Azərbaycana keçib. Bu müddət 2022-ci ildə başa çatsa da daha bir il uzadılıb. Səbəb Uqandanın qoşulmama hərəkatına sədirliyi bir il geç təhvil alması ilə bağlıdır. Qarabağın köklü əhalisi olan azərbaycanlılar ekosid və ekoloji terrordan hücumədən suyun çirkləndirilməsindən əziyyət çəkirlər. Belə bir zamanda Fransa, Amerika Birləşmiş Ştatlarının prezident administrasiyası, Almanya və beynəlxalq ictimaiyyətin digər vacib üzvləri beynəlxalq hüququ pozaraq bu bölgəni işğal etmiş erməniləri dəstəkləyirlər. Bu barədə Ermənistanın Okçu çayı çirkləndirməsi problemini işıqlandıran Kanada Church News nəşri yazır. Qeyd edilir ki, Qarabağdakı ekoloji terror göz qabağındadır. Məhv edilən ağaçlar və yandırılan kənd təsərrüfatı sahələri bundan xəbər verir. Təbiətə vurulan ziyanın miqyası o qədər böyükdür ki, hətta üstündən bir neçə ay keçsə belə yanğıların bir qismi hələ də söndürülməyib. Okçu çayın suyunda kimyəvi maddələrin həcminin yüksək olması, faunasının kütləvi qırılması Azərbaycan xalqı üçün böyük faciədir. Çirklənmiş su, suvarma və kənd təsərrüfatı üçün yararsızdır və bu sudan istifadə ürək damar və əsəb sistemi xəstəliklərinə səbəb ola bilər. Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə Ağdamda Qızıl Kəngərli kəndində Xaçınçay su anbarı və ondan ayrılan beton kanalın ətrafının minalardan təmizlənməsi prosesi həyata keçirilib. İşğaldan azad olunan ərazilərin minalardan təmizlənməsi davam etdirilir. Hazırda Ağdam rayonunun Qızıl Kəngərli kənd ərazisindəyik. Bu kənddə yerləşən Xaçınçay su anbarından ayrılan beton kanalların ətrafının hazırda minalardan təmizlənməsi işləri həyata keçirilir. Tapşırıqların icrası məqsədi ilə xidmətin istehkam və pirotexnik bölmələrinin şəxsi heyətindən ibarət mina təmizləmə qrupları formalaşdırılıb. Həmin qruplar mülki müdafiə qoşunlarının tibbi təxliyə qrupları ilə birgə bölgəyə ezam ediliblər. İlkin tapşırığa əsasən, Ağdamda Xaçınçay su anbarının ətraf ərazisi və anbardan ayrılan beton suvarma kanalının sağ-sol sahili təmizlənib. Ən az mina qədər təhlükəli və mina qədər zərər verilə biləcək gücə malik olan partlamamış hərbi sursatlarla qarşılaşıb və müvafiq tədbirlər görülüb. Onu da qeyd edeyim ki, partlamamış sursatlarla yanaşı aviabombalar vasitəsilə atılan bombacıqlar Şuab 05 bombacıqlarına da rast gəlinib. Məhz Şuab 05 bombacıqları tenis topu boydadır və bu da belə deyə, ərazidə olanların diqqətini cəlb edə bilər. Çox təhlükəli olduğu üçün bir daha hər kəsə çağırış edirəm ki, belə sursatlarla qarşılaşdıqda Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə heç çəkinmədən məlumat versinlər. Bununla belə mina təmizləmə qrupunun əməkdaşları vətəndaşlara müraciət edərək minalanmış ərazilərə gəlməməyi tövsiyə edir. Çətin olsa, soyuq olsa, isti olsa hər bir yeri metrə-metrə təmizləyir. Həqiqətən də xahişimdir ki, gəlməsinlər. Çünki işləndə ki, hər hansı bir yerdə hər vətəndaş mina düşüb, kimi kəndə dəyməsi, kimi qərbsə dəyməsi, özüm də pis olurum. Çünki bizim əziyyətimiz yerə vururlar, bəs biz nə üçün çalışırız? Çalışırız, onlar üçün, onlar da tez bir zamanda qayıtsınlar evlərinə. Qeyd edək ki, minalanmış ərazilərə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə bərabər Müdafiə Nazirliyinin və Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin əməkdaşları da cəlb olunub. Günün koronavirus statistikasında da növbə. Son sutkada infeksiyaya 169 yeni yoluxma faktı qeydə alınıb, 92 nəfər sağalıb və çox şükür ki, ölüm halı qeydə alınmayıb. Aktiv xəstə sayı 1868 nəfərə çatıb. Peyvənd sayına gəlincə bugün 40.774 vaksin vurulub, ümumi vaksinlərin sayı 4.283.000-dən artıqdır. Azərbaycan Özbəkistana koronavirusa qarşı 50 min doza AstraZeneca peyvəndi göndərib. Bu barədə UNICEF-in Özbəkistan nümayəndəliyi məlumatı yayıb. Peyvəndlər Azərbaycanın Özbəkistandakı səfirliyinin vasitəçiliyi ilə Daşkəndə çatdırılıb.
Və onu da bildirək ki, Azərbaycan Qırğızıstana da humanitar yardım çərçivəsində 40 min doza AstraZeneca peyvəndi göndərək. Şadlıq saraylarında pandemiya qaydalarına əməl edilib-edilməməsi ilə bağlı monitorinqlər davam etdirilir. İndiyədək şənlik mərasimlərindən keçirildiyi 400-ə yaxın obyektdə yoxlamalar aparılıb. Bugünkü reytlərdə isə bəzi obyektlərdə qaydaların pozulması hallarına rast gəlinib. Bu, əsasən, toy keçirilən məkanlarda qonaqların sayının normadan artıq olması, tədbirə qatılanların COVID-19 pasportunun olmaması və s. ilə bağlıdır. Bəzi hallarda isə şənlik mərasimləri haqqında zərur məlumatların müvafiq portala düzgün daxil edilməməsi halları da qeyd alınıb. Monitoring qrupları toy və məkan sahibləri ilə profilaktik söhbətlər aparıb və nöqsanlar yerində aradan qaldırılıb. Toy mərasimlərinin qaydalara uyğun davam etdirilməsi təmin olunub. Vəziyyəti nəzarətdə saxlamaq məqsədi ilə şənlik mərasimlərinin keçirildiyi ictimai yaşa obyektlərində Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi, Dövlət Vergi Xidmətinin nümayəndələrindən ibarət monitoring qrupu yaradılmışdır. Hal-hazırda olduğumuz ictimai yaşa obyektində masaların düzülüş qaydası, qonaqların, eləcə də işçilərin COVID və immunitet sertifikatı yoxlanılır. Aparılmış monitoringlər zamanı ciddi qanun pozuntusu aşkar edilməmiş, kiçik nöqsanlar yerində zarıdan qaldırılmışdır. Sabahdan etibarən İranla əldə olunan müvafiq razılaşmanın tələblərinə uyğun olaraq Bakı-Naxçıvan-Bakı müntəzəm avtobus marşrutunun İran ərazisindən keçməklə həyata keçirilməsinə icazə verilir. Xüsusi tələblər isə yoxdur. Avtobus marşrutu ilə hərəkət edən sərnişinlərdən COVID-19-a dair PCR testi barədə arayış tələbi olunmur. Ölkə ərazisində Biləsuvar gömrük sərhəd buraxılış məntəqəsinə gələn həmin sərnişinlərdən tibbi personal tərəfindən COVID-19-a dair PCR testinin keçirilməsi məqsədindən yaxma götürülür və Azərbaycan vətəndaşları üçün bu müayinələr ödənişsiz əsaslarla aparılır. İlkin olaraq yalnız səhər reyslərinin fəaliyyəti nəzərdə tutulur. Gediş biletinin qiyməti 30 manat, 5-10 yaş arası uşaqlar üçün isə 50% güzəşt olmaqla 15 manat təşkil edir. Ayrıca xəbərə baxırsınız və davam edirik. Bakı üçün təəssüf ki, ənənəvi problemə çevrilən bir məsələdən danışacağıq. Heykəllərin natəmizliyi. Mətbuatda yazılır, göstərilir, sonra bir tərpəniş olur və bir dəfə təmizlənir, amma o bir dəfə elə sonuncu dəfə olur. Görünür ədiblərin, xalq qəhrəmanlarının heykəllərinin təmiz saxlanılması üçün media qələmini və kamerasını yerə qoymamalıdır. Hüseyin Cavidin heykəlinin qarşısındayıq. Bu heykəl paytaxtımızda 30 il əvvəl ucaldılıb. Amma heykəlin üzərinə baxanda heç də ürək açan bir mənzərə görmürük. Heykəlin üzərində olan natəmizlik və çirkinlik ondan xəbər verir ki, hələ də illərdir bu problem öz həllini tapmayıb. Hörməsizlikdir bu. Hansı heykəl, adə elə 28-dəkinə baxın, onun üçün yuvmağını görmüşük, heç vaxtı görməmişik. Həmişə elə quşlar oranı buluyur. Çox vaxt baxırsan ki, bir də natəmizlik, baxılmır. Yəni, baxmaq lazımdır mütləq. Onlar bizim görkəmli bəstəkarlarımızdır. Hüseyin Cavid, Səməd Vurğun, Cəfər Cabbarlı, Məhəmməd Füzuli, Nizami Gəncəvi, Nəsimi və s. və ilaxır. Vəziyyət heç birində fərqli deyil. Çünki adamlar hər gün gəlir, daimi gələnlər var, uşaqlar var, dahilərimizdir. Uşaqlar onu yaxşı görsələr, daha səliqəli görsələr, yaxşı olardı. Hüseyin Cavid bizim dahi sənətkarımızdır, şairimizdir. Ona qarşı belə laqeyd münasibət bir vətəndaş kimi təbii ki, məni də narahat edir. Özüm tutub deyirəm ki, bu heykəllərə baxsınlar. Heykəllərə baxın demək üçün üzümüzü aidiyyatı bildiyimiz quruma tutduq, Bakı Şəhər İcra Hakimiyyətinə. Amma buradan deyildi ki, heykəllərin təmizliyi ilə Mədəniyyət Nazirliyi məşğul olur. Qərbə gəlsə də yəqin ki, biz bilmirik deyib Mədəniyyət Nazirliyi ilə əlaqə saxladıq. Bu qurumdan isə biz sadəcə heykəllərin bəydiyi tərtibatı və ucaldılması məsələsinə baxırıq dedilər. Bu millətin gələcəyi, bədii təfəkkürü aydın sabahı üçün çalışan, bu yolda dövrünün bütün məşəqqətlərinə dözən ədiblərimizin adına ucaldılmış heykəllərin təmizliyini üzərinə götürən qurum deməli mövcud deyil. Quşları, yağışı, qarı, küləyi, toz torpağı saxlamaq olmaz, onlar öz işindədir. Kaş ki, məsul qurumlar da öz işində olaydı.
Aidə Zərgərli, Qadir Əliyev, Feyruz Rasimoğlu, ARB Xəbər. Bəli, çox təəssüf ki, belə mənzərələri şahidi oluruq və sizə də göstəririk. Davam edirik. Almaniyanın qərbində selə görə hərbi fəlakət rejimi elan edilib. Bundesver təbii fəlakəti nəticələrinin aradan qaldırması üçün bölgəyə 850 hərbiçi yollayıb. Daşqın yalnız Almaniyada deyil, Belçika və Niderlandda da baş verib. Almaniyada son 200 ilin ən güclü daşqını küçələri çaya döndərib. Təbii fəlakət nəticəsində 100-dən çox insan həyatını itirib. Mindən çox isə itkin düşüb, minlərlə ev dağılıb. Təbii fəlakət səbəbindən 200 mindən çox ev elektrik enerjisiz qalıb. Ölkənin nəqliyyat sistemi iflic olub. Güclü yağışların hələ bir müddət davam edəcəyi ehtimal olunur. Ölkənin qərbində təbii fəlakətlə əlaqədar hərbi fəlakət rejimi elan edilib. Xilas etmə işlərinə kömək üçün kritik bölgələrə 850 əsgər və helikopter göndərilib. Neft rayonunda helikopter vasitəsilə 300 nəfər xilas edilib. Hamburg Polis Departamenti isə daşqının ziyan vurduğu ərazilərə qayıqlar göndərib. Belçikada güclü yağışın səbəb olduğu daşqında ölənlərin sayı 20-yə yaxınlaşıb. Azı 10 ev dağılıb. Bir sıra şəhərlərdə fövqəladə vəziyyət elan edilib. Maas çayında suyun səviyyəsinin 1,5 metr artacağı proqnozlaşdırılır. Bu səbəblə də çay yatağına yaxın yaşayan sakinlərdən daha yüksək ərazilərə köçmələri tələb olunub. Kanadanın Ontario şəhərində baş verən tornado infrastruktura ciddi ziyan vurub. Təbii fəlakət zamanı ölüm faktı qeydə alınmasa da çox sayda yaralıların olduğu bildirilir. Rəsmilər xəstəxanalara yerləşdirilən şəhər sakinlərinin vəziyyətinin stabil olduğunu deyib. Ən böyük zərər isə regionun infrastruktur sahəsinə dəyib. İlkin məlumatlara görə tornado 25 evi dağıdaraq yararsız hala salıb. Risk səviyyəsi yüksək olan yaşayış yerlərinin sakinləri isə müvəqqəti sığınacaqlara köçürülüb. Təbii fəlakət regionda elektrik enerjisi və təbii qazın nəqlinin dayandırılmasına səbəb olub. Şəhər təbii fəlakətlərə həssas bölgədə yerləşdiyindən fövqəladə vəziyyətlər üçün tədbirlər planı var. Bu cür təhlükələr olduğu zaman şəhər rəhbərliyi tez fövqəladə rejimə keçir. Ona görə də tornado nəticəsində insan itkisi qeydə alınmayıb. Yaşayış yerlərinə və digər infrastruktur sahələrə dəyən zərər isə böyükdür. Yağın söndürmə briqadası və polislər qapı-qapı gəzərək hər kəsin təhlükəsizliyini yoxlayır. Bəzi evlərə ciddi ziyan dəydiyindən sakinlər müvəqqəti başqa yerlərə köçürülüblər. Dağıntıların miqdarı isə çox böyükdür və qiymətləndirmə davam edir. Türkiyədə isə havanın temperaturunun yüksəlməsi nəticəsində bir gündə 20 meşə yanğını qeydə alınıb. Yanğınlardan 18-i nəzarətə götürülüb. Bu sonuncu sujetimiz, xəbərimiz idi və bununla da biz bugünlük efirdə işimizi yekunlaşdırırıq.